Mən Eldar Tağıyev, Yeni Klinika Sigortanın Təşkili Şöbə Müdürü. Bildirmək istəyirəm ki, təbibin tabeliyində fəaliyyət göstərən Yeni Klinikada 6 iyun 2022-ci il tarixindən icbari tibbi sigorta sistemi tətbiq olunur. Respublikanın istənilən nöqtəsindən vətəndaşlar həm tək şəxsiyyət vəsiqəsi ilə, həm də göndərişlə klinikamıza müraciət edə bilərlər. Müraciət edən şəxslər elektron növbə sistemi ilə həkim müayinələrindən keçə bilərlər. Klinikada demək olar ki, xidmətlər zərfinə aid bir çox tibbi müayinələrdən keçmək mümkündür. Yaxın gələcəkdə də ITS çərçivəsində göstəriləcək xidmətləri vətəndaşlara təqdim edəcəyik.